Qazaxın işğal altındakı 4 kəndinin Azərbaycana qaytarılmasına Ermənistan yepiskopları və yeparxiya rəhbərləri etirazını bildirib. Onların aprelin 9-unda sosial mediyadakı bəyanatlarında deyilir ki, kilsə sülhə nail olmaq üçün ağlabatan bütün prosesləri alqışlayır, lakin Ermənistanın bitərəfli güzəşlərə getməsi siyasəti fəlakətdir. Yerevanda siyasi şərhçi Ruben Mehrabyan deyir ki, Ermənistanda kilsənin dövlət işlərinə təsir imkanlarının olması fikri yanlışdır. Kilsə dövlətdən kəskin şəkildə ayrı bir təşkilatdır. Bu baxımdan deyə bilərəm ki, bizim kilsənin ali rəhbərliyinin fikri dövlətin mövqeyinə təsir etmir və edə də bilməz. Dövlətin mövqeyi necə etsə elə də qalır. Başqa sözlə, biz 91-ci il sərhədləri çərçivəsində demarkasiya və delimitasiyaya gedirik. Mart ayında Ermənistanın baş naziri Nikol Paşinyan bildirmişdi ki, delimitasiya Tavuş rayonundan başlana bilər. Azərbaycan rəsmiləri də Qazaxın işğal altındakı 4 kəndini şərtsiz geri qaytarılması tələbini qoyub.